Ölkədə selektiv abortlar baş alıb gedir. Bu, qanunla qadağandı və qanuna riayət etmək mütləqdir. Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov parlamentdə ailə sağlamlığı və dəyərləri qanunvericilik aspektində mövzusunda ictimai dinləmədə belə deyib. Bildirib ki, selektiv abortların qarşısının alınması üçün maarifləndirmə işləri gücləndirilməlidir. Millət vəkili qeyd edib ki, xəstəxanalarda müasir tibbi avadanlıqlar var ki, hamilə vaxtı ən xırda patologiyanı belə aşkara çıxarır. Səhiyyənin qarşısında duran əsas problemlərdən biri ana və uşaq ölümünün qarşısının alınmasıdır. Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov bildirdi ki, bununla bağlı ölkəmizdə xeyli uğurlar qazanılsa da, hələ də inkişaf etmiş ölkələr səviyyəsində deyil. Ölkədə icbari tibbi sığortanın tətbiqindən də danışan Əhliman Əmraslanov hesab edir ki, icbari tibbi sığorta bütövlükdə əhali arasında baş verən bütün xəstəlikləri əhatə etməlidir. Həm uşaqlar arasında, həm analar arasında böyük tələfat verən xəstəliklər varkən icbari tibbi sığortadan kənardadır. Nə qədər insanda qadınlar süd bəzi xərçənginə tuturlar, nə qədər uşaqlarda onkoloji xəstəliklər, leykozlardır. Ölkədə bütövlükdə icbari tibbi sığortadan kənarda bir patologiya qalmamalıdır. Əhliman Əmraslanov əlavə etdi ki, erkən nikah hadisələri ana və uşaq ölümünü artıran əsas səbəblərdən biridir və bunun qarşısı alınmalıdır. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədrinin müavini Gündüz İsmailov isə qeyd etdi ki, erkən nikahlarla bağlı Qafqaz Müsəlmanları İdarəsinin də fətvası var və din xadimləri qarşısında konkret tələblər qoyulub. Erkən nikahlara gəlincə isə bu bizim ən belə demək mümkündürsə, qırmızı xəttimizdir. Bununla bağlı Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının fətvası var və din xadimlərimizin də qarşısında bununla bağlı konkret tələbimiz var. Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Hicran Hüseynova isə təəssüflə qeyd etdi ki, bugün Azərbaycanda hələ də erkən nikah halları var və o hesab edir ki, bu məsələyə nəzarət funksiyaları gücləndirilməlidir. Selektiv məsələləri bizim ölkəmiz üçün çox vacib bir məsələdir. Dəhşətdir. Özlə İslamda bu günahdır. Erkən nikahların əksəriyyəti axundlar kəvin kəstirirlər və belə bir ailə qurulur. Amma indiyəcən biz bir dəfə də eşitməmişik ki, kimi isə cəzalandırıblar ya hansısa bir bu istiqamətdə iş görülüb və s. Nikaha xitam verilməsinin əsas səbəblərindən biri də sonsuzluqdur. Bunun qarşısının alınması üçün süni mayalanmanın icbari tibbi sığorta hesabına həyata keçirilməsi təklif olundu. Bundan başqa bəzi millət vəkilləri hesab edir ki, nikaha girən gənclər narkoloji müayinədən keçməlidirlər. Narkomaniyaya kimsə cəlb edərsə, bu zaman həmin gənc biləcək ki, bu onun gələcək taleyinə maniyə yarada bilər. İctimai dinləmədə Qızılcaya yoluxanların sayının sürətlə artmasından da narahatlıq ifadə olundu və bildirildi ki, yoluxmanın artmasının əsas səbəbi əhali arasında vaksinasiyanın aparılmamasıdır. Turayna Tağızadə, Əli Ələkbərov, ATV Xəbər.